Salam ərvaxtınız, xeyir olsun. Hörmətli izləyicilərimiz, bugün sizə Xırdalanda, tam mərkəzdə, Heydər Əliyev Parkının yaxınlığında belə bir gözəl 5 mərtəbəli binada 4 otağın 3 otağa düzəlmə mənzil çəkib təqdim edirəm. Mənzilimiz şəxsi istifadə üçün təmir olunub, ev sahibi öz üçün, öz istəyinə uyğun 4 otağı 3 otaq eləyib. Bura mənzilimizin giriş hissəsidir, giriş qapısını görürsünüz. Koridor hissəsidir, belə bir geniş koridoru var. Həqiqətən də çox gözəl zövqlü təmir olunub. Bura bir yataq otağı, belə bir yataq otağı var. Otaqlar kifayət qədər geniş ölçüdədir. Burada isə digər yataq otağı yerləşir. Qeyd edim ki, mənzilin içində bəzi əşyalar qalacaq. Yataqda gördüyünüz şkafdır, yataq dəstidir, prixoj mebeldir, qalır, digər yataq otağında mebel qalır və qonaq otağında TV stand qalacaq. Burada yerləşir sanvizeli. Bu hissədə isə yerləşir hamam otağı. Keçək mətbəxə, kombi xətti çəkilib, kombisi var, o da qalacaq mənzilin içində. Belə bir gözəl mətbəxi var. Burada belə bir eyvandır. Eyvanda kifayət qədər genişdir. Şkaf yığılıb. Balkonda, yəni kombidir, şkafdır. Qazı su işığı daimidir. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb, gəlin mənzilinizə baxa bilərsiniz. Qiymət barədə məlumat videonun açıqlama bölməsində qeyd olunacaq. Sağ olun, salamat qalın.